Sumqayıtda şirkətdən seyf uğurlayan şəxslər saxlanılıb. Şirkətin mühasib otağındakı seyfdən 52.319 avuş doları, 2.652 manat və 930 avro uğurlandığı barədə Sumqayıt Şəhər Polis İdarəsində müraciət olunub. Məlumat daxil olan kimi Daxili İşlər Nazirliyi Baş Cinayət Axtarış İdarəsi və Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşlarının iştirakı ilə yaradılan əməliyyat istintaq qrupu dərhal hadisə yerinə baş keçirib. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən oğurluq hadisəsinin Sumqayıt şəhər sakinləri əvvəllər məhkum olmuş Qadir Əliyev, Raf İbrahimov və Abşeron rayon sakini Amil Cavadov tərəfindən törədilməsi müəyyən edilib və görülən zəruri tədbirlər nəticəsində onlar tutulub. Qeyd edək ki, seyfdə külli miqdarda pul olması barədə digər dəstə üzvlərinə həmin obyektin yaxınlığında yaşayan Cavadov məlumat verib. Digər iki nəfəri öz avtomobili ilə həmin obyektin yaxınlığına gətirən Cavadov onlara oğurluq edəcəkləri ofisə haradan daxil olması barədə də məlumat verib. Araşdırma zamanı məlum olub ki, Əliyev və İbrahimov obyektdə üzlərində maska, əllərində əlcə ilə daxil olublar. Onlar mühasibin otağındakı seyfin qıfılını özləri ilə gətirdikləri xüsusi alətlərlə qıraraq, qeyd edilən miqdarda pulu götürərək hadisə yerindən uzaqlaşıblar. Dəstə üzvləri oğurluq edərkən obyektin təhlükəsizlik kameralarının yaddaş blokunu da çıxararaq özləri ilə aparıblar. Onların yaxınlığındakı su kanalına atdıqları yaddaş blokunun da yeri müəyyən edilib və tapılaraq maddi sübut kimi götürülüb. Dəstə üzvlərindən Cavadov və Əliyevin ətraflarında həyata keçirilən əlavə əməliyyat tədbirləri ilə onların digər cinayətlərinin də üstü açılıb. Həmin şəxslərin Yasamal rayonu ərazisində yerləşən iki ofisdən ümumilikdə 5.691 ABŞ doları, 4.000 avro, 3.850 manat pul və notebook uğurladıqları da məlum olub. Qeyd edilən faktlarla bağlı Sumqayıt Şəhər Polis İdarəsinin İstintaq Şöbəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, zəruri istintaq hərəkətləri eləcə də əməliyyat axtarış tədbirləri davam etdirilir. Cabir Məmmədov, Səs TV.